Tural bəy, forumun gedişatına baxarkən görürük ki, verilən açıqlamalar elə həqiqətən də qlobal təhdid doğuran məsələlər istiqamətindədir. Pandemiya ilə bağlı problemlər və postpandemiya dövrü ilə bağlı bəzi fikirlər işıqlandırıldı. Eyni zamanda burada Ukraynada gedən müharibə ilə bağlı vəziyyət diqqətə çatdırılır. Bu təkcə Prezident İlham Əliyev tərəfindən deyil, digər dövlət nümayəndələri tərəfindən də danışılır. Eyni zamanda ən çox müzakirəyə çıxarılan məsələlərdən biri də Zəngəzur dəhlizinin açılmasıdır. Həm bu forumun əhəmiyyəti, bizim üçün əhəmiyyəti, eyni zamanda dünya ölkələri üçün əhəmiyyəti istiqamətində fikirlərinizi eşitmək istərdik və xüsusilə də müzakirə edilən məsələləri diqqətə çatdıraraq. Cənab Prezidentin bugünkü çıxışında qlobal forumun əhəmiyyəti və orada müzakirə olunan mövzular ətrafında fikir mübadiləsi bir daha təsdiq edir ki, həqiqətən də Bakı qlobal forumu dünyada sayılıb seçilən, fikir mübadiləsi aparılan və xüsusilə də dialoqun təşkil olunduğu önəmli bir məkandır, önəmli bir tədbirdir və hər il biz görürük ki, bu foruma dünyanın tanınmış siyasətçiləri, nüfuzlu şəxslər, qərar verici insanlar gəlirlər, iştirak edirlər və bu da forumun nüfuzunu hər il daha da qaldırır. Və bu il keçirilən Bakıdakı forumun əhəmiyyəti ondan ibarətdir ki, biz artıq Azərbaycan olaraq yeni reallıqlardan formalaşmış təhlükəsizlik, dünyanın təhlükəsizlik arxitekturasının üzləşdiyi çağırışlar fonunda, Rusiya-Ukrayna müharibəsi fonunda, davam edən ərzaq qıtlığı, dünya əhalisinin üzləşdiyi aclıq fonunda, bax bu bütün bu problemlərin fonunda Azərbaycan çox məsuliyyətli bir işin altına girərək belə bir möhtəşəm qlobal forumun təşkilini öz üzərinə götürmüşdür və bütün bu məsələlər müzakirə olunmuşdur. Və təbii ki, burada cənab prezidentin vurğu etdiyi xüsusi bir məsələ post-münaqişə dövrü, regionda gedən proseslər, Ermənistan ilə normallaşma münasibətlərin normallaşması prosesindən bəhs etdi. Və burada xüsusi vurğulamaq lazımdır ki, cənab prezidentin də qeyd etdiyi kimi Azərbaycan bir mənalı şəkildə sülh istəyir. Artıq müharibə bitmişdir. Ermənistanla biz münasibətlərin normallaşmasının tərəfdarıyıq və bundan ötürü də təkliflərimizi eləmişik. Bütün regional kommunikasiya xətlərinin, transport xətlərinin açılması, Azərbaycanın logistika, hub kimi bir logistika xətlərinin keçdiyi mərkəzə çevrilməsi və bütün regionun bundan yararlanması üçün təkliflərimiz ortadadır. İndi top Ermənistan tərəfdədir. Cənab Prezident qeyd etdi, biz Zəngəzur dəhlizinin açılışı ilə bağlı Ermənistandan konkret təkliflər, addımlar gözləyirik. Müharibə başa çatdıqdan sonra Laçın yolu artıq 2 ilə yaxındır ki, 1 il yarımdan çoxdur ki, maniyyəsiz şəkildə fəaliyyət göstərir. Ancaq biz eyni məsələni Ermənistan tərəfindən görmürük. Bilirsiniz, beynəlxalq münasibətlərdə, beynəlxalq hüquqda konstruktivlik, pragmatizm tək olmur. Bu, qarşılıqlı prinsipdən ibarət. Yəni ki, ölkələr burada hər bir ölkə öz üzərinə düşən öhdəliyi yerinə yetirməlidir. Əgər Ermənistan öz üzərinə düşən öhdəliyi yerinə yetirmək istəmirsə, bu onlar üçün daha pis nəticəyə gətirib çıxaracaq. Çünki bilirsiniz, 30 il ərzində Ermənistan özünün apardığı destruktiv siyasətlə özünü izolyasiyaya salmışdı. Regional layihələrdən, xətlərdən, enerji xətlərindən, transport xətlərindən məhrum eləmişdi. İndi imkan açılıb, 2 ildir biz gözləyirik, hələ də Ermənistan rəhbərliyi fikirləşib qərar verə bilmir. Sonra da başlayacaqlar danışmağa ki, bəs biz yenə də regional layihələrdən kənarda qaldıq. Bu isə onu göstərir ki, yəni hal-hazırda bu qərarların alınması üçün Ermənistan öz üzərinə düşən öhdəliyi yerinə yetirməlidir. Zəngəzur dəhlizinin açılması ilə Ermənistana bir oksigen kimi lazımdır. Həm regional xətlərə qoşulacaq, şərq-qərb, Çindən başlayaraq Avropaya qədər gedən böyük transport, yük daşıma, insan daşıma, malların daşındığı bir dəhlizin üzərində olan yolun açılışında iştirak edəcək və bundan bəhrələnəcək, yararlanacaq. 30 ildir Ermənistan hakimiyyətinin, keçmiş hakimiyyətlərin erməni xalqını saldığı bu rəzil vəziyyətdən çıxmaq üçün şans yaranıb. Bax, Ermənistan indi bu məsələlərə, mən hesab edirəm ki, pragmatik yanaşması, onda biz də artıq nəinki dəhliz yol məsələlərində, hətta ərazi bütövlüyü məsələsində artıq Ermənistanla başqa cür davranacağıq, başqa cür danışacağıq. Və yer gəlmişkən, cənab prezident də qeyd elədi, Qarabağda yaşayan Azərbaycan vətəndaşları, erməni əsilli vətəndaşlarımızın hüquqlarının bərpası, hüquqlarının qorunması, onların bütün təhlükəsizlik təminatlarının verilməsi və digər Azərbaycan vətəndaşları kimi normal Azərbaycan konstitusiyası çərçivəsində
vətəndaşlıq hüquqlarını həyata keçirərək yaşamaları üçün biz tam şərait yaratmışıq. Bu günləri məhz Qarabağda nə baş verirsə, məhz Azərbaycan dövlətinin apardığı siyasətin nəticəsidir ki, ermənilər orada bizim vətəndaşlarımız olaraq rahat yaşayırlar. Ancaq biz eyni münasibəti digər məsələlərdə Ermənistan tərəfinin üzərinə düşən öhdəliklərin yerinə getirilməsindən də gözləyirik. Orada maraqlı məqamlar çox idi. Sualınız olsa, yəni müzakirə edə bilərik. Vaxtımız varkən mən başqa bir istiqamətdə də danışmaq istəyərdim sizinlə. Çünki Prezident İlham Əliyev bu məqama da xüsusilə vurğu elədi. Ərzaq böhranı nəticəsində miqrasiyanın artması məsələsindən söhbət gedir. Ərzaq böhranı onsuz da neçə müddətdir BMT-nin də bir çağırışları var idi. Mütəmadi olaraq açıqlamaları var ki, bəs Rusiya-Ukrayna müharibəsi fonunda ərzaq böhranı qaçılmazdı. Hətta rəqəmlər də açıqlanmışdı ki, milyonlarla insan ac qala bilər. Bunun üçün dünya birləşməli bir iş çıxartmalıdır ortaya. Məhz ərzaq təhlükəsizliyi baxımından bu forumun əhəmiyyətini hansı formada biz vurğulaya bilərik? Məncə, ərzaq təhlükəsizliyi və onun dünyanın üzləşə biləcəyi aclıq və digər təhdidlərin qarşısının alınması üçün bu forumun önəmi ondan ibarətdir ki, hal-hazırda olan problemləri dünya səviyyəsində, qlobal problemləri görürük. Heç kim bu problemlərin olmadığını demir, iddia etmir. Əksinə, indi bu dünyanın tanınmış siyasətçiləri, dediyimiz kimi qərar verici şəxslər bu forumda yığışıblar. Çıxış yolları axtarılır, müzakirələr olunur. Məncə, bu forumun önəmi ondan ibarətdir ki, hal-hazırda bildiyiniz kimi Rusiya-Ukrayna arasında gedən müharibə səbəbindən vaxtıyla Çindən başlayaraq Avropaya qədər uzanan marşrutlardan şimal marşrutu artıq sıradan çıxmışdır. Çünki Rusiya arasından keçməklə, Ukraynadan keçməklə Avropaya çatır. Və məhz ərzaq və insan, mal, yük daşınması üçün bu şimal dəhlizi, şimal koridoru belə deyək, önəmli idi. Ancaq indi işləmir. Ona görə də burada bu dünyanın əsas diqqət edəcəyi digər marşrut orta dəhliz. Yəni Çindən başlayaraq Avropaya qədər uzanan və Xəzər dənizi hövzəsindən, Cənubi Qafqazdan və xüsusilə də Azərbaycandan keçməklə bu marşrutun həyata keçirilməsidir. Azərbaycan artıq dünyada baş verən bu proseslər, yəni xüsusilə də ərzaq böhranı və digər üzləşdiyimiz çağırışlara qarşı mübarizə üçün Azərbaycan infrastrukturu qurmuşdur. Bizdə həm dəniz infrastrukturu, gəmi limanları, eyni zamanda dəmir yol xətləri, avtomobil xətləri tam fəaliyyət göstərir ki, bax, dünyanın üzləşdiyi bu ərzaq probleminin və digər kommunikasiya bağlantılarının yəni problemlərin qarşısını almaq üçün Azərbaycan üzərindən keçməklə bu məsələləri həll edə bilərik. Ona görə də orta xətt, orta dəhliz dediyimiz həmin bu məsələ Çindən Avropaya gedən dəhlizin işə salınması nəinki təkcə regiona, bütün dünyaya xeyirdir. Azərbaycan dediyimiz kimi bütün infrastrukturları qurmuşdur, dünya bundan yararlansın. Biz bu baxımdan dünyanın üzləşdiyi ərzaq probleminə qarşı hansısa yəni, variantlar təklif edirik ki, bizim infrastruktur xətlərimiz kifayət qədər yol verir ki, imkan verir ki, biz bu problemlərlə üzləşək. Və göz qabağındadır ki, Azərbaycan apardığı praqmatik iqtisadi siyasətlə ərzaq iqtisadi böhranın qarşısını almaqda müvəffəq olan çox az saylı ölkələrdən biridir. Çünki biz özü-özünü təmin etməkdə və xüsusilə də tərəfdaşlarımızla qurduğumuz münasibətlər kontekstində bütün bu problemləri görürdük, əvvəlcədən hesablayırdıq və ona görə də digər ölkələrlə müqayisədə daha üstün şəraitdə hal-hazırda, yəni vəziyyətimiz imkan verir ki, bu məsələlərə daha soyuq başla, daha praqmatik yanaşa bilək.